Əvvəla biz səni salamlayırıq, biz Çağdaş Təhsil Redaksiyası olaraq sizin məktəbdə olmuşuq. Burada istedadlı, əlaçı uşaqların adını götürmüşük. O uşaqların içində siz də varsınız. Təbrik edirik, uğurlarınız bol olsun. Rəhmət olmasa özünü təqdim eləyərdin, adın, soyadını deyərdin. Mən Əlizadə Ayxan İlkinoğlu, Beyləqan şəhərində anadan olmuşam. İki nömrəli tam orta məktəbə qəbul olmuşam. Birinci sinifdə İki nömrəli tam orta məktəbin neçəndi sinif şagirdisən? 7 A. 7 A sinif şagirdisən. Lap yaxşı, təbrik edirik bir daha. Ən çox sevdiyin dərs və müəllimlər hansılardır? Hansı fənləri sevirsən? Mənim coğrafiyaya, ingilisinə marağım o bir fənlərdən daha çoxdur. Coğrafiya və ingilis... Coğrafiya və? İngilis dili fənnini sevirsən. Bəs hansı müəllimləri çox istəyirsən? Coğrafiya müəlliminə qarşı məndə ayrı Başqa bir sevgim var. Coğrafiya müəllimi insanə çox gözəl dərs keçir. Adı müəllimin adı nədir? Zəhmət olmasa. Natiq müəllim. Natiq müəllim çox gözəl. Biz də burada Natiq müəllimi salamlayırıq və ona çox sağ olumuzu bildiririk. Bəs bizə ata haqqında məlumat verə bilərsənmi? Mənim atam İlkin Əliyev oğludur. Nə işlə məşğul olur? Biznesmendir. Bəs ana haqqında bizə məlumat verir? Anam Səkinə Əliyeva, atası Möhbət qızı, o Evdar xanımdır. Bəs özündən başqa bacı qardaşın varmı? Mənim evdə özümdən bacı iki bacım var. Biri 4-cü sinifə gedir, biri isə bu il məktəbə qədər gedəcək. Öyle ya. Sən dərsdən gələndən sonra evə bacılarının dərslərinə kömək eləyirsənmi? Bəli, edirəm. Lap yaxşı. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq Beyləqan rayonunun 2 saylı tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Əlizadə Ayxan İlkinoğlu. Onlayn dərslərində müəllimlərin verdiyi tapşırıqları vaxtı-vaxtında yerinə yetirdiyin üçün səni ilin ən yaxşı fəxri fərmanı ilə tərtib edirik. Uğurların bol olsun. Buradan bizə valideynlərinə və müəllimlərinə nə söz verirsən? Mən valideynlərimə layiqli övlad olacağam. Müəllimlərimin əziyyətini yerdə qoymayacağam. Lap yaxşı. Bir daha səni təbrik edirik. Uğurların bol olsun. Əvvəla biz sizi salamlayırıq. Biz Çağdaş Təhsil Redaksiyası olaraq sizin məktəbdə olmuşuq və burada əlaçı, istedadlı uşaqların adlarını götürmüşük. O uşaqların içində siz də varsınız. Bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Daim valideynlərinizin başını hər zaman belə uca eləyəsiniz. Zəhmət olmasa özünüzü təqdim edəyərdiniz. Mən Məmmətli Tunar, Əvəzoğlu, Beyləqan rayon 2 saylı tam orta məktəbi 7 A sinif şagirdiyəm. Mən Məmmətli Nigar Əvəz qızı, Beyləqan rayon 2 nömrəli tam orta məktəbin 4B sinif şagirdiyəm. Lap yaxşı. Məktəbdə ən çox sevdiyiniz fən və müəllimlər hansılardır? Tunar, hansı fənləri sevirsən, hansı müəllimləri sevirsən? Riyaziyyat, coğrafiya və sevdiyim müəllimlər Azərbaycan dil müəlliməm Zibeydə müəllimə, coğrafiya müəlliməm Nilüfər müəllimə, bir də ki Fransız dil müəlliməm Məlahət müəllimə. Bəs sən necə? Mənim ən sevdiyim fən həyat bilgisi və ingilis dili. Ən sevdiyim müəllimlər Xumar müəllim və Şəfəq müəllim. Şəfəq müəllim. Bəs arzuladığınız peşə və sənət nədən ibarətdir Tunar? Böyüyəndə nə olmaq istəyirsən? Mən böyüyəndə prokuror olmaq istəyirəm. Nəyə görə prokuror olmaq istəyirsən? Bu mənim uşaqlığımdan bəri ən böyük arzularım. Həm uşaqlıq arzun olub, həm belə deyək, Azərbaycan qanunlarını qorumaq istəyirsən, lap yaxşı. Bəs sən nə olmaq istəyirsən? Mən həkim olmaq istəyirəm. Nəyə görə həkim olmaq istəyirsən? Qardaşımın dediyi kimi uşaqlıqdan... Həm uşaqlıq arzun olub, həm xəstələri sağaltmaq istəyirsən. İkiniz də bilirsiniz ki, həm prokuror, həm həkim olmaq çox şərəfli və məsuliyyətli işlərdən biridir. Yaxşı prokuror olmaq üçün, yaxşı həkim olmaq üçün neynəmək lazımdır ilk öncə? Həmişə dərslərimizi oxumalıyıq. Hər bir bilimimizi yenidən təkrarlamalıyıq. Yəni, dərsinizi yaxşı hazırlaşmalısınız, müəllimlərin verdiyi tapşırıqları vaxtı-vaxtında yerinə yetirməlisiniz. Lap yaxşı. Bəs ata haqqında məlumat verə bilərsən, Tunar, bizə atanın adı, soyadı? Atam Əvəz Məmmədov Sakitoğlu. Nə işlə məşğul olur ata?
çiçək bizneslə məşğuldur. Bəs ana barədə də qızım, sən bizə məlumat verə bilərsən, ananın adı, soyadı, atadı? Anam Məmmədov Rəqsanə Ataxan qızı. Məmmədova Rəqsanə Ataxan qızı. Evdar qadındır. Ah, yaxşı. Bəs həyatda idealınız kimdir? Özünüzə ideal olaraq kimi görürsünüz, Tunar? Mən ideal olaraq, lap birinci sinifdən bəri bizim məktəbdə Cavad adında bir dənə oğlan olub. Çox yaxşı olur, ona görə də o mənim uşaqlıqdan bəri idealım. Alındı, Cavad kimi istedadlı olmaq istəyirəm. Bəs sən qədər? Mənim qardaşım. Qardaş, həyatda idealın qardaşındır, lap yaxşı. Hər ikisini bir daha təbrik edirik. Biz də Çağdaş Təhsil redaksiyası olaraq, Beyləqan rayonun 2 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Məmmədli Tunar Əvəzoğlu, həmçinin Beyləqan rayonun 2 saylı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Məmmədli Nigar Əvəzqızı onlayn dərslərində fəal iştirakına görə məktəbdə nümunəvi şagirdlər olduğunuz üçün hər ikinizin ilin ən yaxşı şagirdi fəxri fərmanı ilə tərtib olunursunuz. Bir daha təbrik edirik, uğurlarınız bol olsun. Qarşısında bizə, valideynlərinizə, müəllimlərinizə nə söz verirsiniz? Mən hamısına söz verirəm ki, dərslərimi yaxşı oxuyacağam və onların başını həmişə orada tutacağam. Bəs. Mən də qardaşımın dediyi kimi həmişə onların söz verirəm ki, onlara həmişə onların başını uca tutacağam. Bizlə sizə, valideynlərinizə öz təşəkkürümüzü bildiririk. Sizə dərsləyən müəllimlərin hər birisinin qarşısında baş əyirik ki, sizin kimi savadlı, istedadlı uşaqlar yetişirirlər. Çox sağ olun bir daha. Əvvəla biz sizi salamlayırıq, Çağdaş Təhsil redaksiyası olaraq sizin məktəbdə olmuşuq. Burada qabaqcıl və nümunəvi şagirdlər arasında sizin də adınız var. Təbrik edirik, uğurlarınız bol olsun. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Qəmbərli İbrahim, Nazənin oğlu, Sabirabad rayon Güdəcür tam orta məktəbinin 6B sinif şagirdi. Lap yaxşı. Bəs məktəbdə ən çox sevdiyim fənlər, müəllimlər hansılardır? Ən çox sevdiyim fənlər arasında biologiya, fizika, coğrafiya, riyaziyyat, Azərbaycan dilidir. Bəs müəllimlərdən? Südabə müəllim, Məlikə müəllim, Günnar müəllim, Arzu müəllim və Südabə müəllim. Nəyə görə o müəllimləri çox sevirsən? Deyə bilərsən bu kamera qarşısında müəllimlərin də bilsin ki, sən onları nəyə görə çox istəyirsən? Çünki mən onları ona görə sevirəm ki, onlar mənə dərsə həvəslə başa salırlar, səbirlə başa salırlar. Həvəslə, səbirlə və bütün məlumatları vaxt-vaxtında yerinə yetirir və sizlərə çox gözəl dərsi başa salır. Lap yaxşı. Bəs arzu istəyin nədən ibarətdir? Məktəbi inşallah qutarandan sonra arzuladığın peşə nə olmaq istəyirsən? Məktəb bitirəndən sonra mənim arzu etdiyim peşə polis olmaqdır. Nəyə görə polis olmaq istəyirsən? Çünki polis ictimai asayişi qoruyur, insanları müdafiə eləyir. Azərbaycan Respublikası, bir sözlə belə deyək ki, Azərbaycan Respublikasının qanunlarını qorumaq, Azərbaycan keşiyində durmaq istəyirsən. Sən bilirsən ki, istər polis olsun, istər həkim olsun, istər müəllim olsun, bu sənətlər hamısı çox şərəfli peşələrdən biridir, həm şərəfli olduğu kimi çox ağır peşələrdən biridir. Yaxşı polis olmaq üçün istər polis ol, istər həkim ol, neynəmək lazımdır? Məncə bunu eləmək lazımdır ki, hər zaman ilk növbədə insanları düşünmək lazımdır. Həm dərsləri vaxtı-vaxtında oxumaq lazımdır, müəllimlərin verdiyi tapşırıqları vaxtı-vaxtında yerinə yetirmək lazımdır. Lap yaxşı. Bəs ana haqqında bizə məlumat verə bilərsən, ananın adı, soyadı, nə işlə məşğul olduğu barədə? Anamın adı Nazənim, Abdullayev Nazənim, Azər qızıdır. Mənim anam evdar qadındır, yəni ev işləri ilə məşğul. Evdar qadındır. Bəs özündən başqa bacı qardaş varmı? Onlar haqqında bizə məlumat verə bilərsənmi? Bacım qardaşım yoxdur, evin tək övladıyam. Ancaq dayım oğlu və dayım qızı var. Lap yaxşı, elə fərqi yoxdur. İstər dayı oğlu olsun, dayı qız olsun, elə bunlar da bir bacı qardaş sayılır sənin üçün. Və bildik ki, dayın oğlu ilə dayın qızının özünə həm bacı, həm qardaş kimi hesab edirsən, fərqi yoxdur, istər dayı olsun, istər xala uşaqları olsun, bu özünə qardaş kimi seçirsən, düzdürmü? Onlar haqqında bir də məlumat verə bilərsən, adlarını deyə bilərsən, adları, soyadları nədir? Buyur. Dayın qızının adı Xanbəyim Abdullayevdir, Elvin qızı. Abdullayev və Xanbəyim Elvin qızı. Neçənci sinifdə oxuyur? Birinci sınıfda oxuyur. Yaxşı, bəs dayın oğlunun adı nədir? Eşqin Abdullayev. Eşqin Abdullayev, o da yəqin ki, adı yaşlıdır, hələ məktəbə getmir. Biz də Çağdaş Təhsil redaksiyası olaraq
Sabirabad rayon Güdəcuhur kənd tam orta məktəbinin qabaqcı və nümunəvi şagirdi Qəmbərli İbrahim onlayn dərslərdə məktəbdən verilən tapşırıqları vaxt-vaxtında yerinə yetirdiyinə görə ilin ən yaxşı fəxri fərmanı ilə tərtib olunursan, təbrik edirik, uğurların bol olsun. Nə söz verirsən, valideynlərinə hansı sözü verirsən? Mən bu sözü verirəm ki, böyüyəndə valideynlərimə layiqli bir övlad olacam, vətənimə layiqli bir övlad olacam. Müəllimlərimin bu günə kimi mənim üzərimdə çəkdiyi zəhmətləri heç vaxt yerə vurmayacaq. Mən bu sözü verirəm. İnşallah, bil də gələcəkdə bir səndən bir şagird kimi deyil, bir polis kimi gəlib müsahibəmizi götürərik. İnşallah, istədiyin yerə qəbul olarsan. Və burada çəkilişdən qabaq bizi gülər üzlə qarşılayan bir nənənə rastlaşdıq. Zəhmət olmasa nənənin adın, soyadın deyə bilərsən mi bizə? Onun da adı Xanbəyim Abdullayevdir. Xanbəyim Abdullayev Xanbəyim. Lap yaxşı, biz də tanıdığımıza şad olduq. Və çox sağ olun ki, qapınızı bizim üzümüzə açdınız. Bir daha sizə öz təşəkkürümüzü bildirik. Son sözünüzü təqdim edin. Birinci siz xoş gəlmişsiniz. Siz gəlib bu uşağı burada ürəyini söndürürsünüz, bu uşağın dərslərinə maraqlanırsınız, bu uşağın gedişatı ilə maraqlanırsınız, Allah sizə ömür versin. Mən də balalarımı oyarz eləyərəm ki, Allah Taala ən yaxşı günləri, ən xoş günləri, ən özləri ürək istədikləri özlərinə qismət eləsin. Allah sizin də kömək yüz olsun. İnşallah. Mən də bu bala, atasız böyüyən balaya mən oyarz eləyirəm ki, anasını söndürsün. Anasına layiq bir evlad olsun. Vətənə layiq bir evlad olsun. Bir daha ananı təbrik edirik. Uğurları bol olsun. Çox sağ ol. Sağ ol. Allah bundan buna çox göstərsin. Hamısına, hamının balalarını, mənim balalarım olsun. İnşallah.